İşğaldan azad edilən ərazilərimizdə bərpa yenidən qurma işləri sürətlə davam edir. Şükür qovuşdurana, su qovuşanda da qısa müddət ərzində həyata keçirilən layihələr göstərir ki, tezliklə Qarabağ dünyanın ən gözəl guşəsinə çevriləcək. Dövlət başçısı qürur hissi ilə hər zaman deyir, bütün bu işləri Azərbaycan öz gücü ilə görür. Heç kimdən asılı deyilik. Strateji əhəmiyyəti yüksək olan su qovuşanın hər tərəfli, xüsusən turizm potensialı isə iqtisadi gücümüzə güc qatacaq. Su Qovuşan qəsəbəsinin əhmiyyəti eyni zamanda ondadır ki, burada Su Qovuşan su anbarı yerləşir. Bu su anbarının çox böyük əhmiyyəti var, strateji əhmiyyəti var. Bu su anbarı Sərsəng su anbarı ilə bərabər Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1976-cı ildə inşa edilmişdir. Və bu su anbarlarının əsas məqsədi keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin inzibati hüdudlarının kənarında yerləşən rayonlara su verməkdir. İşğal zamanı mənfur düşmən ekoloji terrorda bizə qarşı törədirdi, su terroru törədirdi. Onlar bütün imkanlardan istifadə edib bizə qarşı daha böyük ziyan vurmaqla məşğul idi. Və Su Qovuşan qəsəbəsinin azad edilməsi və bu su anbarının bizim nəzarətimizə keçməsi nəticəsində artıq Ermənistan dövlətinin bu imkanları da onların əlindən çıxdı. İndi buraya biz hakimik. Prezident Ali Başkomandan İlham Əliyev ötən il Su Qovuşanın işğaldan azad olunmasının il dönümündə doğma torpağa səfəri zamanı bu sözlər demişdi. Qeyd etmişdi ki, Su Qovuşan su anbarından istifadə edərək 30 il ərzində ilk dəfə olaraq Tərtər və digər rayonlara su verilib. İşğal dövründə suvarılmayan yaxud da ki az suvarılan 30 min hektar torpaq bu qəsəbənin azad edilməsi nəticəsində su üzü görüb. İşğaldan azad olunmuş ərazilərimizdə iqtisadi reinteqrasiyanın sürətli həyata keçirilməsi üçün Su Qovuşan son dərəcə strateji bir iqtisadi əhəmiyyətə malikdir. Burada su anbarının mövcudluğu və bu potensialda yararlanaraq Su Qovuşan 1 və Su Qovuşan 2 su elektrik stansiyalarının işə salınması həm regionun enerji təminatında, eyni zamanda da deməli iqtisadi inkişafa təmin olunması üçün infrastrukturun yaradılmasında son dərəcə böyük strateji əhəmiyyəti vardır. Suyumuz kimi odumuz da müqəddəsdir. Şuşanın ardınca Su Qovuşanda qalanan tonqal da, onun ətrafında səsləndirilən fikirlər də dövlətimizin gücünü, qüdrətini göstərir. Müharibədən cəmi bir ildən bir qədər çox vaxt keçməsinə baxmayaraq, biz artıq qurub yaradırıq və əminəm ki, bütün planlara biz nail olacaq. Bütün nəzərdə tutulmuş məqsədlərə biz nail olacaq. Və nail oluruq. Və bugünkü Azərbaycanın reallıqları, bugünkü güclü Azərbaycan bütün bu işləri görməyə qadirdir. Qısa müddətdə Su Qovuşanda görülən işlər geniş miqyaslı xarakter daşıyır. Qəsəbəyə Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən ölkədə ilk dəfə tətbiq edilən, müasir texnologiyalara əsaslanan 35 kilovoltluq izolyasiyalı və mühafizəli kabel elektrik verilişi xətləri çəkilib. Yararsız vəziyyətdə olan Su Qovuşan qəsəbə tam orta məktəbinin binası Təhsil Nazirliyi tərəfindən təmir olunacaq. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Su Qovuşan qəsəbəsində yeni tikiləcək məscidin turizm inkişaf konsepsiyası əsasında yaradılacaq turizm kompleksinin də təməlini qoyub. Su Qovuşan qəsəbəsində Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin açılışı da olub. Artıq işğaldan azad olunan torpaqlarımız idman yarışlarına ev sahibliyi edir. Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyası tərəfindən Su Qovuşanda təşkil edilən ilk avar çəkmə təlim məşq toplantısının rəsmi açılışı oldu. Bütün bunlar bir daha göstərir ki, düşmənin dağıtdığı ərazilərimizdə bərpa, yenidən qurma işləri sürətlə davam edir. Şəlalə Ağaşirinova, ATV Xəbər.